15 yaşlı yeniyetmə yaşadığı evdə ölü tapılıb. Məlum olub ki, Türkiyə vətəndaşı Tamer Arslan yatmazdan əvvəl 1 litr enerji içkisi içib. Az yaşlının hərəkətsiz və reaksiyasız vəziyyətdə uzandığını görən yaxınları təcili yardım çağırıb və vəziyyəti polisə xəbər edib. Hadisə yerinə gələn sağlamlıq qurumları Tamerin öldüyünü müəyyən edib. Aparılan ekspertiza nəticəsində məlum olub ki, gənc həddindən artıq enerji içkisi qəbul etdiyi üçün həyatını itirib.